Bəzi insanlar İmam Hüseynin vaqiyəsini, Kərbəlanı dəstəkləyir, düz bilir. Amma belə can atmazlar məclislərinə. Soruşsan deyər, heç o İmam Hüseyn məclisində olmamışam. Amma İmam Hüseyn düz iş görüb, İmam Hüseyn batilə qarşı olub, İmam Hüseyn zülmə qarşı çıxıb. Bir növ dəstə insan belədir. Düz bilir, amma heç vaxt ora can atmayıb. Bəziləri də iştirak eləyirlər. İmam Hüseyn məclislərində iştirak eləyirlər. Yəni, mən indi məclis deyirəm, sən deyirən ki, İmam Hüseynə ağlayır. Sən deyirən ki, İmam Hüseynə qəmlənir. Sən deyirən İmam Hüseyni mütaliə eləyir. İmam Hüseynə ürəyə yanır. Hansı formada olur olsun. Yəni, belə edir. Haçan yanında İmam Hüseynlə danışsan ağlayar. İkinci mərhələ adam budur ki, o gəlir, iştirak eləyir. Hər vaxtı fürsət düşdü, iştirak eləyir, o iştirak etmək istəyər. Şərait düşsə iştirak eləyəcək, düşməsə iştirak eləməyəcək. Hər il gedər, ağlayar. Niyə deyər ki, İmam Hüseyn Allahın peyğəmbərinin övladıdır? Bax belə, üçüncü dəstə insanlar. Niyə? Onun İmam Hüseyn əzadarlığına, İmam Hüseyn zikri müsübətinə, İmam Hüseynin vaqiyəsinə münasibəti necədir? Onlar can atırlar. İkinci mərhələdə olanlar sadəcə iştirak eləyirlər. Savab üçün nəzirləri var, xəstəsi var və gəlirlər, ağlayırlar, ağlamaq onlara xoşdur, əzadarlıq etmək istəyirlər, Peyğəmbərin balasıdır deyə. Amma üçüncü dəstə insanlar da var ki, onlar can atırlar. Niyə? Haqqa qovuşmaq üçün, haqqlaşmaq üçün, haqqa çevrilmək üçün. Və onlar çox zəruri bilirlər bu məclisləri. Onlar başa düşürlər ki, bu məclislər mənim haqq olmağıma gətirib çıxardacaq. Baxın, mən başqa vaxtlarda hansı bir əməlləri eləyəndə mənim haqqlaşmağıma nə qədər təsir eləyirsə, İmam Hüseyn məclisi çox şiddətli təsir eləyir. Ona görə də mən bu məclislərə, İmam Hüseyn zikri müsibətinə, nə bilim, ziyarət aşurasını oxuyub ağlamağa, mərsiyə məclisi qurub ağlamağa çox şövqlüyəm. Niyə? Ey alim, ey arif, mənə də görüm, niyə axı, niyə? Çünki bu daha sürətlidir. Bu daha sürətlidir. İlahi övliyaya ağlama şiddətlə səni haqq tərəfə aparır, səni haqqlaşdırır. Mənəviyyatın dəyişir də, ruhun təkamül eləyir. Çünki sən haqqın meyarını görürsən, bilirsiniz, qoy bir az da dərin nöqtəsini deyim, bilmirəm nə qədər sizə baş ağrı olur bu, bilmirəm nə qədər sizi incidirəm, qoy deyim. Axı dedik ki, insanın bir fitrəti var, bir nəfsi var. Nəfsi batil qidalandırır. Batil etdikcə nəfs, belə deyək, vəhşi olur. Nəfs pis olur. Fitrəti qidalandırdıqca bu dəfə fitrət inkişaf edir. Fitrəti qidalandıran amillərdən biri ilahi övliyanı sevməkdir. İlahi övliyanın müsibətinə gözyaşı tökməkdir. İndi bildiniz, bax da bu qədər dərinliyi ilə deyirəm ki, prosedur necə baş verir? Ondan sonra gəlir hökmlər gündəmə gəlir. Haqq, batil, İmam Hüseyn haqqdır, o batildir. Məsələ burada insan faktorundan gəlib gündəmə. Ümumiyyətlə, din bu deməkdir. Din bunları biz açılıyır. Dinin açılaması budur. Antoloji izahlar budur.